Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Nərimanov rayonunda ölüm hadisəsi baş verib. APA-nın məlumatına görə hadisə Həsənoğlu 62 ünvanında qeydə alınıb. 1956-cı il təvəllüdlü Mirzəyeva Mülayim, əvəz qızı yaşadığı binanın həyətinə düşərkən səhhətində yaranan problemdən müvazinətini itirərək yerə yıxılıb. Ətrafdakıların müdaxiləsinə baxmayaraq qadının həyatını xilas etmək mümkün olmayıb. Hadisə şahidlərinin bildirdiyinə görə qadın mənzildə tək yaşayıb.